Mən Qulyev Fərid, 258 nömrəli tam orta məktəbdə təhsil almışam. Dövlət İmtahan Mərkəzinin imtahanında 694.4 bal toplamışam. Özümə güvənirdim, amma bu qədər yüksək olacağını gözləmirdim. Çünki orada elmdən çox daha psixoloji vəziyyət və sər rol oynayır. Həyəcan, stres. İmtahana girəndə də ilk yarım saat ərzində həyəcanlıydım. Ondan sonra yavaş-yavaş sualları görəndən sonra artıq açılışmağa başladım. Ailədə həkimlər ailəsi deyil, sadəcə istəklər o istiqamətdə. Deyirlər, nəslimizdə bir həkim olsun. Oranı seçməyim səbəbi də elə bil həmin ixtisası olan marağım çoxdur. Həm də gələcək görə baxanda tələbat olan ixtisasdır. Mənim valideynlərim deyil, həkimlik istəyirdi. Amma mən 4-cü qrupda, yəni özümü orada görə bilmədim deyə 1-ci qrupda. Peşəkar kimi formalaşmaq üçün magistratura təhsilini xaricdə davam etdirmək düşünürəm. İngilis dili biliyim var. İndi universitet dövründə də onu daha da inkişaf elətdirmək düşünürəm. Nə vaxt ki, ruh yüksəkliyim olmayanda dərs oxumaq üçün şahmatla məşğul olurdum. Üzgüçülük də imtahan artıq ərəfələrindən sonra başladı. Ki, qəbul olacağımı inanırdım. İmtahan verməkdən əvvəldə sınaq imtahanlarına gedirdim. Orada da çox yüksək nəticələr göstərdim deyə artıq özümdən tam əmin idim. Bu his təbii ki, insan özündən qürur deyir. Bir əmək sərf edirsən və əməyin nəticəsini görürsən. Ona görə təbii ki, çox sevincliyəm. Və həvəsim var idi, elə o istiqamətdə işlər də gördüm, bir müəyyən biliklərə yiyələnmişdim. Təbii ki, bu yüksək nəticə qazanmaq üçün insan üzrünə çoxlu məhdudiyyətlər qoymalıdır, sosial şəbəkələr qırağa qoymalıdır, telefon istifadə edilməlidir və s. Mən də o şəkildə hazırlaşırdım. Gündə çox, günümün çox böyük hissəsini dərs oxumağa sərf edirdim, bəzən 10 saata qədər hissəsini. Ailədə məndən başqa iki bacım var. Onlardan biri də hazırda magistratura oxuyur xaricdə. O, birisi bacım da elə mənim indi gələcəyim universitetdə təhsil alır, Bakı Ənəf Məktəbində, kimya mühəndisliyi. Və onlar da yəni yüksək bal toplayıb, 600-dən yuxarı. Gələcək abituriyentlərə məsləhətim olardı ki, hər kəs özünə uyğun bir istiqamət seçməlidir. Yəni, mənim verdiyim məsləhətlər hamıya uyğun olmaya bilər. Günlərinin çox hissəsini dərsə sərf eləməlidir, amma bunun əlavə istirahəti də kənara qoymamalıdırlar. Çünki insan həmişə dərs oxumağa ruh yüksəkliyi olmur, bunun üçün də istirahət eləmək lazımdır. Yox, hələ düşünürəm ki, yolun başıdır, yeni başlayır. Bundan sonra da inşallah daha yüksək uğurlar əldə etmək istəyirəm. Aha, mən Qulyeva Fidan, Qulyev Fərdin anasıyam. Təbii ki, bütün valideynlər kimi övladım yüksək bal topladığı üçün çox sevincliyəm, qürur duyuram, ona fəxr eləyirəm. Ümumiyyətlə, bütün övladlar, analar öz övladlarına fəxr eləyirlər. Amma belə uğur qazananda, ümumiyyətlə, valideyn daha çox qürurdur. Çünki Fərid özü çox məsuliyyətli uşaqdır. Bütün müəllimlərin bütün tapşırıqlarına çox məsuliyyətlə əməl eləyirdi. Özü də çox həvəsli idi. Bilirdim ki, o uğur qazanacaq. Çünki görürdüm, o gecə-gündüz çalışır. Yəni, inanırdım, ona çox inanırdım ki, o uğur qazanacaq. Gecəsini gündüzünə qatırdı. Bəli, bəli, gecəsini gündüzünə qatırdı. Sözün əsl mənasında. Mən Vəfiqə Fərzaydə 326 nömrəli məktəbi bitirmişəm. Birinci qrupuzda da 697.3 bal toplamışam. Bakı Ənəf Məktəbi informasiya tərkəsi üzrə təhsil almaq niyyətindəyəm. Mənim texniki fənlərə həvəsim vardı. Birinci qrup üzrə də ən müasir ixtisas elə bu ixtisasdır, həm də gələcək parlaq bir ixtisasdır. Düşünürəm ki, universitetdə də bu ixtisas üzrə yaxşı bir təhsil alacaq. Bəs bəzən deyilək ki, bu uğurlu ixtisasdır? Mən elə düşünmürəm, bu ixtisası təkcə olanlar yox, qızlar da oxuyub təhsil ala bilərlər. Uşaq vaxtı da yaxşı oxuyurdum. Son 2 ildə də birinci qrup üzrə hazırlaşacağımı qərar aldıqdan sonra daim olaraq hazırlaşırdım. Gün ərzində təkrarlar edirdim, sınavlar işləyirdim. Sonra sınavlara iştirak edərkən də yüksək bal topluyurdum. Bu da mənə stimul verirdi. Bu, Bakı Ənəf Məktəbində də yüksək bal toplayanlar olduğu üçün o mühit də mənə müsbət təsir edəcək. 9-cu sinifdə ilk öncə imtihan verəndə müəllimlərim mənə bir dəstək olmuşlar və 9-cu sinifdə də yaxşı bal toplamışdım. Ondan sonra bu ikil ərzində müəllimlərim hər zaman mənə dəstək oldular və mən də onların əməyini doğrultdum və hər gün davamlı olaraq çalışdım. Bu uğurumda onların əməyi danılmazdı. 11-ci sinifi də qırmızı attestatla bitirmişəm, fərqlənmə attestatı olan. Məktəbimiz üzrə ən yüksək nəticəni mən göstərmişəm və bu nəticə Bakı şəhəri üzrə birinci qrup üzrə, Respublika üzrə də ikinci.
Onlar da sevincisliyinə qarşılayırdılar və gözləyirdilər ki, mən bu qədər bal toplayacağım. Məktəb üzrə belə bir nəticəmi göstərdikdə müəllimlərim, direktorum, onlar mənə təbrik elədilər və bu da mənim üçün böyük bir fəxir və qürur hissi idi. Gələcəkdə elə informasiya texnologiyası üzrə təhsil aldıqdan sonra bu ixtisas üzrə çalışmaq istəyirəm və bu bir il ərzində də öz dil bacarıqlarımı inkişaf etdirəcəyimi düşünürəm. Nə ola bilərik, onları da həvəsləndirə bilərik. Həm də Azərbaycanda da bu ixtisas üzrə kadrların yetişməsi ölkəmiz üçün də böyük bir təhvə verəcəyini düşünürəm. Bir də bacım var, o da 7-ci sinifə girəcək. Onun da yaxşı təhsil olacağına ümid edirəm. Məni gördükcə o da sevinir, o da mənim kimi olmaq istəyir. Və ilk sevincimi də elə ilk öncə valideynlərimlə bölüşdüm və daha sonra müəllimlərimlə bölüşdüm. O zamanki sevinç hələ də ağlımdadır, yəni. Mən də bu sevinci görə oxumağa dəyər.